Bu gün prezident İlham Əliyev görkəmli qazaq şairi və ictimai xadim Olja Sulemenovu qəbul edib. Prezident İlham Əliyev Olja Süleymanova ölkəmizdə salamlamaqdan məmnunluğunu bildirib və qeyd edib ki, onu Azərbaycanda xalqımızın böyük dostu kimi tanıyır. Həm qardaş Qazaxstan mədəniyyətinin görkəmli nümayəndəsi, həm də bütün məsələlər üzrə öz prinsipiyl mövqeyini hər zaman söyləmiş ictimai xadim kimi sevirlər. Dövlət başçısı bildirib ki, Olja Süleymanov Ermənistanla Azərbaycan arasında münaqişənin həlli üçün də ölkəmizi həmişə dəstəkləyib. Ollo öndər Heydər Əliyevlə Olja Süleymanovun dostluq münasibətlərini və görüşlərini xatırladan dövlət başçısı bu görüşlərin bir neçəsində özünün də iştirak etdiyini bildirib. Ümummilli liderin Olja Süleymanova həm istedadı, həm də ictimai fəaliyyətinə görə hörmət bəslədiyini qeyd edib. Türk dünyası ölkələrinin birliyi, türk dilli ölkələr arasında həmrəyliyin möhkəmləndirilməsi işində görkəmli şairin səylərini vurğulayan prezident İlham Əliyev bunun xüsusən hazırda dünyada vəziyyətin dəyişdiyi dövrdə mühüm əhəmiyyət daşıdığını deyib. Dövlət başçısı Olja Süleymanovun Azərbaycanın bir neçə ali mükafatı ilə təltif olunduğunu xatırladıb. Azərbaycanla Qazaxıstan arasında mədəni əlaqələrin inkişafına verdiyi töhfələrə görə bu ilin may ayında şərəf ordeni ilə təltif edildiyini bildirib və ordeni görkəmli Qazax şairinə təqdim edib. Azərbaycanın Şərəf ordeni ilə təltif edilməsinə görə qürur duyduğunu deyən Olja Süleymanov Dövlət Başçısına minnətdarlığını bildirib. O, prezident Ali Başkomandan İlham Əliyevin müdrik rəhbərliyi sayəsində 44 günlük vətən müharibəsində torpaqlarımızın işğaldan azad olunmasını məmnunluqla vurğulayıb və həmin günlərdə mənəvi cəhətdən Azərbaycan xalqının yanında olduğunu qeyd edib. Görkəmli qazaq şairi bildirib ki, bu qələbə bütün türk dünyasının çox böyük növbəti uğurudur və o tarixdə qalacaq. Azərbaycan prezidenti İlham Əliyev Olga Süleymanova Qarabağ işğalından əvvəl və sonra adlı kitab hədiyyə edib.